Kristal Abşeron bir yaşayış kompleksində Park Xırdalan layihəsindən qanuni 2 otaqdan ibarət kupçalı mənzil təqdim edirəm sizlərə. Mənzilimiz 64 kvadrat metrdən ibarətdir. Tam qanuni olaraq 2 otaqlıdır. Bu layihədə olan 2 otaqlar çox gözəl genişlikdədir. Yəni əvvəlki layihələrdə 2 otaqlar 60, 62, 58 kvadrat metr olursa, burada 64 kvadrat metrdir. Tam təmirlidir. Yəni bugünkü gün köç yaşa vəziyyətdədir. Video təqdimatda görülən əşyalar hər biri mənzildə qalacaq. Bir daha qeyd edim sizlər üçün, Xırdalan şəhərinin mərkəzində yerləşir. Xırdalan şəhərinin mərkəzi Kristal Abşeron bir yaşayış kompleksi Park Xırdalan layihəsində. Mənzil sənədi kupçadır. Yalnız nəqd şəkildə satılır. İpoteka, kreditlə satılmır. Təqdimata davam edirik mənzilimizin digər hissələri ilə. Mənzilimizin əsas giriş qapısıdır. Qeyd edim ki, mənzilimiz ümumilikdə isti döşəmədən ibarətdir. Görürsünüz, belə bir gözəl geniş dəhliz hissəsi var. Bu hissədə yerləşir sanuzel, bütün aksesuarlarla təchiz olunub. Xırdalan şəhərində Park Xırdalan layihəsindədir. Yəni Kristal Abşeron binalarında yerləşir mənzilimiz. Qonaq otağını təqdim etdim sizlərə. Bu hissədə yerləşir mətbəximiz, geniş mətbəxi var və burada qapalı şəkildə eyvanımız var, tam qapalı. İstilik sistemi, kombi sistem, bütün kommunallar fasiləsiz olaraq verilir. Binamız 18 mərtəbədən ibarətdir. Mənzil yerləşir hündür birinci mərtəbədə. Hamımız bilirik ki, Kristal Abşeron binalarının altı hamısı qarajdır. Yəni qarajdır, qarajın üzərindən mənzil yerləşir. Park Xırdalan layihəsində 64 kvadrat metrdən ibarət belə bir gözəl geniş kupçalı mənzil təqdim etdim sizlər üçün. Mənzil alıb dərhal köçüb yaşaya bilirsiniz. Bütün avadanlıqlarla birlikdə satılır. Gördüyümüz bütün əşyalar hər biri mənzildə qalacaq. Dəyərli izləyicilər, 050 521 41 88 mənim əlaqə nömrəmdir. Buyurub əlaqə saxlayırsınız. Sizin də satışda əmlaklarınız varsa, biz sizə satışında köməklik göstərə bilirik. Ətraflı məlumat almaq üçün YouTube kanalımıza abunə olursunuz. Bizi Instagram və TikTok'dan izləyə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənə dək. Bir daha baxırıq bax bu hissələrə. Geniş dəhlizdir. Gördüyümüz kimi.